İran və Azərbaycan sərhəd qoşunlarının komandarlarının iclası keçirildi. İclasda İran və Azərbaycan arasında bir neçə yeni sənəd imzalanıb. Elçin Quliyev sərhəd qoşunlarının komandiri ilə yanaşı İranın digər rəsmiləri ilə də görüş keçirib. İranın Azərbaycan uzun sərhəd xəttinə malik olduğunu deyən Elçin Quliyev komandanlar arasında mütəmadi müzakirələr aparıldığını bildirib. Çağımız başlanmıştır. Artık bugün 3 görüş geçmiştir. İran İslam Respublikası Sərhəd Qoşunları komandanıyla, İran Polis Qüvvələri komandanıyla ve İran İslam Respublikasının Müdafiə Nazirliyiyle. Sərhəd təhlükəsizliyi məsələləri müzakirə olunmuşdur. İki tərəfli əlaqələrimizin inkişafı məsələləri müzakirə olunmuşdur. Quru sərhədlərin mühafizəsində elde etdiyimiz nailiyyətlər, dəniz sərhədləri üzrə əlaqələrimizin inkişaf etdirilməsi məsələləri üzərində çox ciddi fikir mübadiləsi oldu.